Kimdən qaçırsan? Özündənmi? Sən hər güzgüyə baxdığında məni görəcəksən. Və hər dəfə qaçıb məndən getməyinə peşman olacaqsan. Bu da günbə-günəri də bitirəcək səni. Çölə çıxmaq istəməyəcəksən. Daim əlin telefonda zəng gözləyəcəksən hər səni boğacaq. Özünə ölüm diləyəcəksən. Amma bu da alınmayacaq. Çünki canına çox məni az istəmisən. Fikirlər başına qorab görəcək. Mən hər dəfəsində günahlandırıb özünə təsəlli tapacaqsan. Şəkillərimi telefonundan hirsənib siləcəksən xoşladığın şəkli çatanda əlin gəlməyəcəy onu silməyə. Şəkli öp, qucaqlayacaqsan. Mənə sevdiyini söyləyəcəksən. Sanki qarşında durmuşam kimi mənə sual verəcəksən. Axı nədən? Suallar çoxalacaq. Çoxalacaq. Amma cavabları yox. Test telefonunda Mənim nömrəm axtaracaqsan. Tapıb sol anda dayanacaqsan. Yığmayacaqsan. Çünki çünki görünməyən sevgidən üstün tutursan. Gənəş belə çarpışmalarla keçəcək. Və bir gün məni başqasına dəyişmək istəyəcəksən. Yenə sonda onun adını unudub ona mənim adımı deyəcəksən. Və bunun da alınmadığını görəndə məni günahlandırıb mənə ölüm arzulayacaqsan. Qarğaş tökəcəksən. Sonra ağlayacaqsan. Ay Allah, qələt elədim. Mən sevdiyimə bunların necə dilim gəldi söylədim. Məni soraqlayacaqsan. Necə olduğumu soracaqsan. Sənə mənim xəstə olduğumu söyləyəcəklər. Cismim yaşadığımı, ruhumsa öldüyümü, bir çara və divana gezdiyimi söyləyəcəklər. Bunu eşidib çox pis olacaqsan. Mənə yazğın gələcək. Çox üzüləcəksən. Tez telefon axtaracaqsan o. Tərsikdə telefonunu itəcək. Onu həyecanla axtaracaqsan. Ağlın başından çıxacaq. Dəqiqələr keçdikcə dəliyə dönəcəksən. Məni təsəvvür edib beynində çılığına dönəcəksən. Axır Axır telefonun gözünün qabağında olduğunu görəcəksən. Baş sənin onu görmədiyi anlayacaqsan. Tez götürüb mənim nömrəmi yığacaqsan. Yığacaqsan. Telefonda Telefonda operator bu nömriyə zəng atmır deyəndə telefon əlindən düşəcək. Öldüyümü düşünəcəksən. Tam dəqiqini bilmək üçün iş telefonuma yığacaqsan. Telefona başqası çıxanda ağlamayasan deyə özünü güclə saxlayacaqsan. Məni soruşacaqsan qorxa qorxa. Cavab belə olacaq. O xəstəxanadadır. Vəziyyəti ağırdır. Heç kimi tanımır. Bunu eşidib tez hava limanına qaçacaqsan. İlk reislə yanıma gələcəksən. Və məni soyuq çarpaqda Bizi gözü tük basmış görüb oxşatmayacaqsan. Yaxınlaşmağa qorxacaqsan. Bu kimdir deyə fəğan edəcəksən. Sənə səslenəcəklər. Kim istəyirsiz? Tutulub cavab verə bilməyəcəksən. Suallar artacaq. Xanım, kimi istəyirsiz? Sən deyəcəksən. Məni günlərini, sevgini, onsuz ala bilməyəcəyi nəfəsini, gülüşünü, sevincini istədiyini söyləyəndə hamı susacaq. Bir anlıq bu susqunluğu mənim iniltim pozacaq. Hamının başının mənə qarışdığını görəndə sən də yaxınlaşacaqsan. Və bunun həqiqət olduğunu görəndə barmağını dişləyib Arxanı divara söykəyəcəksən. Yavaş-yavaş aşağı doğru hərəkət edib oturacaqsan. Səsin gəlməsin deyə dişinlə barmağını bərk dişləyəcəksən. Həkimlər palatada olacaq. Məni həyatda saxlamaq üçün çox çalışacaqlar. Sən bunların hamısını seyr etdiyinə peşman olacaqsan. Hər şeyin, hər şeyin bir anda necə qorlandığını anlayanda Sən də Allahdan ölüm diləyib məni öldür, sevdiyimə qıyma deyəcəksən. Amma nə fayda? Olan olmuş artıq. Necə qaytmaq olar o günə? deyə fikirləşəcəksən. Onda yazdığın veda SMS-inə nifrət edəcəksən. Bu an Palataya daxil olan hündür boylu bir oğlan Səni tanıyacaq. Səni yerdən qaldırıb axır ki gəldiyini soracaq. Sən onu tanımayıb soracaqsan. Kimsiniz? O deyəcək. Mən dostuyam. Sizi tanıyıram. Bunu deyəndə keçə olanlar başını film kimi gəlib keçəcək. Ondan niyə belə olduğunu soruşanda O da sən gedəndən bəri heç bir vəçlə özünə gələ bilməyəcəyini. Onlara tabe olmadığımı, günlərlə evdə gecələmədiyimi, sənlə keçən günlərimi xatırlamaq naminə sənə getdiyim hər bir yeri dəfələrlə qarış-qarış gəzdiyimi, yolda özüm özümə danışdığımı İnsanların necə mənə lağ edib güldüyünü nihayet bu fikirlə dəliyə döndüyümü söyləyəcək və sual verəcək. Axı sən də onu sevirdin. Niyə tərk etdin? Bunu soruşanda bunu soruşanda deyəcəksən. Eh Mənim başım batsın. Öz əlimlə sevdiyimi qəbrə qoydum, deyəcəksən. Bu dialoq sürəcək qarşılıqsız ittihamlarla. Nəhayət, həkimin sözü sizi ayıldacaq. Hamı çıxsın çölə. Hamı ilə bərabər koridorda dayanıb cəmaatın müəmmalı baxışları sənə rahatlıq verməyəcək. Birdən özündə cəsarət toplayıb içərin necə keçəcəyini düşünəcəksən. Mənnə son nəfəsimdə birlikdə olmağı düşünəcəksən. Bəlkə bir ümid məni həyata qaytarar deyə düşünəcəksən. Bəlkə məni gördü, tanıdı deyə düşünəcəksən. Bu fikirlər tibb bacılarının otağına yollanacaqsan. Ordan Özünə bir paltar oğurlayıb libasını dəyişəcəksən. Və gözləyənlərin önündən oğurlanıb otağa daxil olacaqsan. Daim çılığın, güləri sevgilini bu vəziyyətdə görüb diz çökəcəksən. Əlimdən tutub dayanmadan öpəcəksən. Qalxıb dodaqlarımdan öpüb qucaqlayacaqsan. Ayılmağımı istəyəcəksən birdən birdən əlim tərpənəcək <laughs> sən inanmayacaksan gözlərimə baxacaqsan aç gözlərini aç gözlərini ölüm qabağında aç gözlərini deyəcəksən sənin səsin qulağıma ana laylası kimi şirin bulaq səsi kimi həzin Həyız yağışı kimi pıçıldayacaq. Və nihayet oyanacam. Üzünü çevirəcəksən. Gözümə baxmağa utanacaqsan. Ağlayacaqsan. Birdən bir səs, hırıltılı bir səs "Sevgilim" deyəcək. İnanmayacaqsan. Ay Allah! anladı deyə sevinəcəksən. Mənə baxacaqsan. Üzümün güldüyünü saqqalımdan görməyəcəksən. Danışma. Danışma sevgilim. Özünü yorma deyəcəksən. Bax, gəlmişəm. Burdayam. Bir daha mənə atmayacağına, həmişə yanımda olacağına, məni özündən də çox sevdiyinə and içəcəksən. Sadəcə sakit baxışlarım və gözümdən süzülən yaşlar səni üzsə belə bildirməyəcəksən. Güləcəksən. Öpəcəksən. Toyunc öpəcəksən. Taqətim olmadığından səni qucaqlaya bilməyəcəm. Səni sevə-sevə sevirəm deyə bilməyəcəm. İki dəfə olaraq niyə deyə bilməyəcəm? Niyə? niye ehtiraslı öpücüklərimə dərk edə bilməyəcəm doyuncə səni güldürə bilməyəcəm danışa bilməyəcəm dinə bilməyəcəm sən sevgilim deyə bilməyəcəm susqunluğum ürəyimə vuracaq hərəkətsizliyim beynimə itirdiyimiz günlər qanımı donduracaq getdikcə gözlərim qaralacaq. nəfəs almağım çətinləşəcək. son xəyəlimi demək istəyəcəm. amma heç nə alınmayacaq. çünki çünki artıq 0% həyatda qalmışam. onu da sənin ahfəqanın quşqırığın, Allah'a yalvarışların saxlayır birdən zaman duracaq. Səhər açılmayacaq. Gecə olmayacaq. Və mən Və mən bir daha çiçəkləri, bağçaları, bulaqları, ulduzlulu günəşi, yarımqalan arzularımı və nəhayət canımdan çox sevdiyim sevgilimi, onun gülən üzünü, balcada dodaqlarını görməyəcəm. Öləcəm sənsizlikdən. Öləcəm çaresiz, öləcəm yarım qalmış arzusuz. Öləcəm təbəssümsüz. O təbəssüm ki son anımda ehtiyacım vardı ki qanımı dondurmasın, ürəyimi partlatmasın, fikirləri dağıtmasın. Sənlə hər dəfə danışanda bir gün ölsəm Son arzuma həyata keçirərsən demişdin. O sözü yadına salacaqsan. Bir məzarım olsun ki, məbədə oxşasın. Bu məbədə yalnız sevənlər gəlsin. Üstünə bu sözlər yazılsın. Sevdim deyə ölmədim. Öldüm ki, sevim. Sevdim deyə ölmədim. Öldüm ki sevim. Öldüm ki sevim. Öldüm ki sevim.